Salam əziz uşaqlar və dəyərli şagirdlərim. Bugün sizə mən Z-yə iz və Z-a qaydası haqqında danışacağam. Z-yə qaydasına başlamazdan əvvəl biz to-be-nin indiki zaman formalarında iz və a forması haqqında öyrənmişik, yəqin ki, yadınızdadır. İz tətbiq bildirirdi, a isə cəmli ifadə edirdi. Biz to-be-nin formalarını şəxsə görə təyin edirdik və yaxud da hər hansısa bir isim verərsə və mübtəda rolundadırsa, bu zaman ona görə təyin edirdik. Yəni, misal üçün, iki cümlə yazıram. Yazıram, misal üçün, it is open. Bir də yazıram ki, they are pens cümləsini yazıram. Fikir versək burada, it is open sözündə, biz burada open sözünə baxıb izi götürmürük. Biz burada itə baxıb götürürük. Yəni, it təkdə olduğuna görə iz istifadə edirik. Burada da z cəmdə olduğuna görə a formasından istifadə edirik. Yəni, bunu demək istəyirəm ki, amma z olan cümlələrdə bu fərqli olacaq. Demək ki, iz və a-dan söhbət gedirsə, bu zaman şəxsə görə götürürük. Lakin, əgər cümlələrimiz z ilə başlayarsa, bu zaman iz və a-dan sonra gələn ismi uzlaşdırma eləyəcək. Yəni, z-yə görə heç bir tərcüm olmadığına görə uzlaşma ola bilməz. Z-yə izdən sonra tək isim, burada qeyd edirəm. Z-yə iz, üstə gələk tək isim. Yəni, bu da tək isimci mütləq qarşısında en artikli olmalıdır. Və yaxud da one sözümüz, yəni bir sayımız ola bilər. Və yaxud da sayla bilməyən ismimiz ola bilər. Z-yə a-dan sonra isə z-yə a. Bundan sonra isə cəm isim istifadə olunur. Buna miqdar sayıları da ola bilər. Many few, a few əvəzliklərimiz də ola bilər. A lot of da ola bilər, some, any, no. Bunlardan fərqli yoxdur. Hamısı istifadə oluna bilər. Z-yə iz, z-yə a olan cümlədə biz dedik ki, özlərindən sonra gələn isimlə uzlaşma edir. İndi nümunə yazıram. Əgər görsək ki, bizə yazıb ki, open on the table və yaxud da verə bilər ki, pens on the table formasında verə bilər. Biz bu zaman baxırıq, əgər təkdə veribsə, düşünmədən z-yə iz formasını götürürük. Əgər pens cəmdə veribsə, z-yə a formasını götürürük. Bir şey də yadınızda saxlayın ki, z-yə ilə başlayan cümlələrdə heç vaxt biz burada yəni, şəxs istifadə edə bilmərik. Yəni, biri var ki, deyəsən ki, onlar qələmlərdir, yəni söhbət nədən gedir bilirik, yəni onlardan gedir bilirik. Amma bir də var ki, sonsuzda qələmlər var, amma iminini vurgulamır ki, onlar qələmlərdir, o qələmlərdir formasına qeyd eləmir. Yəni, burada mübtəda olmur. Ya sadəcə, yəni qeyri-müəyyən halda olur bu və cümlənin sonunda da əsasən yer zərfləri olur. Yəni, bu yer zərfləri dedikdə, bu onda ola bilər, ində ola bilər. At ola bilər, niyə yanında ola bilər və yaxud da next to yanında sözümüz ola bilər. Sonra behind arxasında, in front of qarşısında. Yəni, bu söz önlərindən biri istifadə oluna bilər. Yəni, yer bildirən söz önlərindən biri istifadə oluna bilər. Bu zaman belə cümlələr z ilə başlayır. Çünki artıq orada yer bildirir. Bu inzeyat həyətdə ola bilər, çoxlu şagirdlər var. Və yaxud da deyə bilər ki, ağızda çoxlu quşlar var. Otaqda çoxlu şagirdlər var. Yəni, fərqi yoxdur. Yəni, iminli yer zərfinə istifadə olunmalıdır. Və Azərbaycanda belə cümlələrdə tərcümədə yer zərfi birinci deyilir. Yəni, əsasən, arxadan qarşıya doğru tərcümədən istifadə edirik. Z-yə is, z-yə a olan cümlənin sualını düzəldərkən, is z-yədən əvvələ keçəcək, z-yə a-nın sualını düzəldərkən, a z-yədən əvvələ keçəcək. İnkarda isə to-be-nin qaydası ilə eynidir. Z-yə izdən sonra not artırırıq. Z-yə a olan cümlənin inkarında isə z-yə a-dan sonra not artırırıq. İndi birinə aid nümunə yazıram. Misal üçün, z-yə is a student in the classroom. Yəni, sinif otağında bir şagird var. Bu cümlənin sualını düzəldərkən is z-yədən əvvələ keçəcək. Yəni, bu zaman deyəcəm onda is z-yə a student in the classroom. Yəni, mən cümləni axıra qədər yazmadım köçürtməyə görə. İnkarda isə deyəcəm ki z-yə a is not a student in the classroom. Yəni, fikir verdiyisə, sualda izi keçirdik z-yədən əvvələ, inkarda isə z-yədən izdən sonra not hissəciyini artırdıq.
Z is, Z A olan cümlələrdə, yəni fərqi yoxdur. Z A'da da sual üzü are Z olacaqdı. İnkarda da Z A not formasında olacaqdı. Z is, Z A olan cümlələrdə biz elə əvəzliklər var ki, misal üçün onları işlədə bilərik, işlətməyə bilərik. Yəni misal üçün mən əgər Z is not görsəm testdə və yaxud da Z A not görsək, biz heç vaxtı belə testdə notlara görə heç vaxtı some, no, sonra few, little, misal üçün never sözünü, not sözünü heç vaxt istifadə edə bilmərik. Çünki burada artıq not inkarı var deyinə. Biz some-dı, no-du, few-du, little-du, never-di, not-du bu kimi sözlərin heç birini istifadə eləyə bilmərik. Əgər notu görürüksə, çox hallarda biz any-dən istifadə eləyə bilərik. Və yaxud da biz çoxlu mənasını verdiyinə görə many istifadə eləyə bilərik, much istifadə eləyə bilərik. Fərqi yoxdur. Yəni bunlardan baxır o yanındakı ismi nə veribsə ona görə götürəcək. Biz bunların sırasını a lot of da deyə bilərik ki, a lot of da heç vaxtı inkar cümlədə istifadə eləyə bilmərik. Z is, Z A-nın indi gəldik keçmiş zaman formalarına. Keçmiş zamanda biz keçən dərsimizdə dedik ki, is keçmiş zamanda was olduğuna görə Z is də keçmiş zamanda Z was olacaq. Z A'ya gəldikdə isə A keçmiş zamanda V olduğuna görə biz də Z A'nı Z V formasında götürəcəyik. Yenə Z is təkdə işləndiyinə görə Z was da təkdə, Z A cəmlik bildirdiyinə görə Z V də cəmdə istifadə olunacaq. Yəni cəm isimlərlə istifadə olunacaq. Sualda is Z-dən əvvələ keçdiyinə görə was da Z-dən əvvələ keçəcək, are Z-dən əvvələ keçdiyinə görə V də Z-dən əvvələ keçəcək. İnkarda Z is not dediyimizə görə Z was not da deyəcəyik. Z A not dediyimizə görə Z V not deyəcəyik. Yəni Z is ait nə qədər xüsusiyyət bilirsinizsə bu Z was-a da aiddir. Z A-ya nə qədər xüsusiyyət bilirsinizsə bu Z V-yə də aiddir. Sadəcə Z was, Z V zaman zərflərinə görə fərqlənir. Yəni biz was V-nü nə zaman axtara bilərik? Bu yəni söhbət iki dənədən gedir. Biz ago-nu görsək axtara bilərik. Last ilə başlayan sözlər görsək, yəni last day, last week, last month, last year. Bir də ki, yesterday, dünən sözümüzü görsək, Z was, Z were-dən istifadə edəcəyik. Yəni, mən bir də bunlara aid nümunə yazmıram ki, vaxtımız getməsin. Yəni, Z is-a aid nə bilirsinizsə, həmin qaydalar Z was-a da aiddir. Gəldik zamanında isə Z ilə yalnız will be istifadə edə bilərik. Z-yə will be ifadəsindən istifadə edə bilərik. Bu həm təkdə, həm də cəmdə istifadə olunur. Bax, yazıram tək, bir də ki cəm. Fərqi yoxdur. Həm tək isimlə, həm də cəm isimlərlə istifadə oluna bilər. Sualda will Z-dən əvvələ keçəcək. Yəni mən sualı görsəm, onda deyəcəm will Z-yə be formasını görəcəm. İnkarda isə will-dən sonra not artırırıq. Onda deyəcəm ki, üzr istəyirəm. Z-yə will not be formasını görəcəm. Və yaxud da will notun qısa formasını won't formasında da siz görə bilərsiniz. Will notu görüb əgər be-ni görmürsünüzsə o test səhvdir. Yəni mütləq will not be və yaxud da won't be-si mütləq orada olmalıdır. Gəlcək zamanı bəs hansı zaman zərflərinə görə biz taparıq? Gəlcək zamanın zaman zərflərini dedikdə isə bizim ağlımıza gələr soon tezliklə. Sonra keçdik tomorrow sabah sözümüz. Bir də ki, next ilə başlayan sözlərimiz, yəni next day, next week, next month, next year sözlərimizdə, next century növbəti əsr sözümüzdə ola bilər. Yəni, axır nəticəyə belə gələ bilərik ki, Z ilə başlayan cümlələrdə Z-yə is, Z-yə was təklik, bax yazıram tək, Z-yə a, Z-yə v cəm bildirir. Z-yə will be isə həm tək, həm də cəmdə istifadə olunur. İndi isə bir neçə testin izahını verirəm və siz o testlərə baxaraq qaydaları daha yaxşı mənimsəyə bilərsiniz.
Fikir versək burada, nöqtələrdən sonra six chairs, altı stul sözünü verib, cəmdə verdiyinə görə xəbərləri cəm olan bir dənə burada A variantımız Z A forması var. Çünki Z-yə is də təklik bildirir, Z-yə isn't də təklik bildirir. Əgər cümlədə birdən tək isim görüb deyərsiz ki, biz buna is götürək, səhvdir. Yəni, əgər cümlədə and bağlayıcısını verərsə və and bağlayıcısının əvvəlində sayıla bilən tək isim olarsa, təklərdən götürün. Yəni iz və bozdan götürün. Yox, cəm isim verərsə, A və V-dən istifadə edəcəksiniz. Yox, əgər will be forması, yəni gələcək zamana aid isə, fərqi yoxdur. Həm təklə işlənir, həm də cəmlə işlənir. Ona görə burada düzgün cavabımız A variantımız olacaq. İkinci testə baxırıq. Cümləmiz sualda olduğuna görə, heç vaxt B variantı Z-yə başlaya bilməz. Çünki biz dedik sualda is, a, was, were hansı varsa mübtədadan əvvələ keçməlidir. Yəni Z-yədən əvvələ keçməlidir. Mən də baxıram burada bir A variantım var, bir də C variantım var. Scarf da təkdə olduğuna görə is Z-yə formasını götürəcəm. Düzgün cavabımız A forması olacaq. A variantı. Is Z scarf on the sofa? Divanın üstündə deyir şərf var. Üçüncüyə baxırıq. Yenə cümləmiz sualdadır. Demək biz burada C variantı Z A formasını atarıq. Çünki A Z olmalıydı. A ilə B arasında qalsaq, burada da big trees, böyük ağaclar. Yenə söhbət cəm isimdən getdiyinə görə üçdə A Z formasından istifadə eləyəcəyik. Başqa bir zamana aid olan testimizə baxaq. Misal üçün biz burada 6-cı testimizə baxsaq. Son tezliklə gələcək zamanın zaman zərfi olduğuna görə mütləq will be istifadə edəcəyik. Əslində shall də gələcək zaman, amma Z ilə başlayan cümlələrdə heç vaxt shall be formasını istifadə edə bilmərik. B variantı da willin be-si olmadığına görə düzgün cavabımız A variantı olacaq. Z will be a lot of snow. Tezliklə deyir, çoxlu qar olacaq. Qar yağacaq. Birinci, yedinciyə baxırıq burada. Fikir veririksə, must salt in the soup verib. Burada salt, duz sözümüz təkdə olduğuna görə biz yalnız bura A variantı Z is formasına götürərik. Çünki B də cəmdədir. Z A və yaxud da Z aran fərqi yoxdur. Hər ikisi də cəmlə işləndiyinə görə səhv variantımızdır. Sonra baxırıq, 8-ci testimizə baxırıq. Sual cümləsindədir. Sual cümləsində olarsa, biz dedik ki, mütləq Z ilə başlayan variantlarımızı atmalıyıq. Yəni, biz burada was Z-yə və yaxud da a Z-yə baxırıq. İndi biz bu zaman cümlə sualda olduğuna görə, sual əvəzliyi ilə isim əvvəldə işləndiyinə görə, şuqə sözünə burada baxırıq. Bu da təkdə olduğuna görə, ya is Z-yə, ya da was Z-yə axtarmalıyıq. Bizə də uyğun variant A variantımız was Z-yə verib. Yəni, bəzən zaman zərfini verməyə də bilər. 9-a baxırıq. Yenə eyni tipli test tapşırığıdır burada. Bax, yesdədi sözünü verib, artıq buna görə götürürük. Dünən keçmiş zaman olduğuna görə biz burada was və yaxud da were variantını götürə bilərik. C variantını atarıq. Four boys, 4 oğlan da cəmdə olduğuna görə A variantı Z və-nü götürəcək. Z və four boys at the lesson yesdədi. Dünən dərsdə 4 oğlan var idi. 10-cu testə də baxırıq. Bu da sonuncudur. Last week verib keçən həftə keçmiş zamanın zaman zərfidir. Biz də keçmiş zamanda olan variantlarımıza baxsaq, A variantı izi atarıq. Z və Z was forması arasında qalarıq. Bu zamanda storm tufan sözümüzü təkdə verdiyinə görə C variantı Z was formasını götürəcəyik.